Qədim dövrlərdən Şumerlər, Mayalılar, Çinlilər, Slavyan və digər xalqlar kainat, günəş sistemi və yerin əmələ gəlməsi barədə müxtəlif mif və əfsanələr yaratmışlar. Kainatın yaranması haqqında dini təsəvvürlər də geniş yayılmışdır. Qurani-Kərim, İncil, Tövrat kimi dini kitablarda günəş sistemi və yerin ilahi qüvvə tərəfindən yaradıldığı qeyd olunur. Məsələn, Qurani-Kərimdə göyün nəhəng enerjidən 6 gün ərzində yaranması və onun getdikcə genişlənməsi təsvir edilmişdir. Bugünə qədər yerin və həyatın yaranması ilə bağlı elm adamlarının müxtəlif fərziyyə və nəzəriyyələri olsa da, bir çox suallar hələ də cavabsız qalıb. Bugünkü videoda yer kürəsinin cavabı bilinməyən 8 sirri haqqında məlumat verəcəm. Yer kürəsində su necə yaranıb? Elmi araşdırmalara görə 4,5 milyard il bundan öncə yer kürəsi yaranan zaman o daşlıq ərazili səhraya bənzəyirdi. Lakin bizim planetdə su necə yaranıb? Bir çox alimlərin fikrincə planetimizdə su 4 milyard il bundan öncə asteroidlərin yer kürəsi ilə toqquşmaları nəticəsində yaranıb. Həmin zaman dövründə planetimizə bir çox buz asteroidlər düşüb. Nəticədə hidrosferin yaranması start verilib. Təəssüflər olsun ki, həmin dövrdən bizi çox böyük zaman ayırır. Buna görə də suyun bu cür yaranması haqqında sübutlar əldə etmək demək olar ki, qeyri-mümkündür. Yer kürəsinin nüvəsi nədir? 40-cı illərdə alimlər əmin idilər ki, yer kürəsinin dərinlikləri haqqında bütün məlumatlara sahibdirlər. Yer qabığının tərkibi ilə asteroidlərin tərkibini qarşılaşdıranda tədqiqatçılara məlum oldu ki, planetin litosfer təbəqəsində dəmir və nikel çatışmamazlığı mövcuddur. Beləliklə, alimlər belə bir qənaətə gəldilər ki, sözgedən elementlər yer kürəsinin nüvəsində kifayət qədərdir. Lakin 50-ci illərdə aparılmış qraviometrik hesablamalar nəticəsində məlum oldu ki, bu heç də belə deyil. Belə ki, araşdırmalara əsasən nüvə çox yüngül idi. Bugünkü gündə belə geofiziklər yer kürəsinin mərkəzində nəyin yerləşdiyini fikirləşirlər. Onları həm də çətinliyə salan səbəb nüvədə axan qatı çuğun sayəsində yer kürəsinin maqnit sahəsinin dəyişməsidir. Ay necə yaranıb? Ayın yaranması haqqında ən məşhur nəzəriyyə yer kürəsi ilə digər planetin toqquşmasıdır. Alimlər hələ ki bu məsələ ilə bağlı yekun bir nəticəyə gələ bilməyiblər. Belə ki, bəzi faktlar sözügedən nəzəriyyəyə tabe olmadığından alimlər hələ də bu çətin sualın cavabını axtarmağa çalışırlar. Məsələn, aydan götürülmüş nümunələrin kimyəvi tərkibləri yer kürəsindəki nümunələr ilə o qədər oxşardılar ki, sanki ay nə vaxtsa yer kürəsinin bir parçası olub kimi təəssürat yaranır. Yer kürəsində həyat necə yaranıb? Həyat yer kürəsində yaranıb, yoxsa o asteroidlərin sayəsində bizim planetə daxil olub? Həyatın yaranması üçün vacib xüsusiyyətlərdən biri olan amin turşuları asteroidlərin tərkibində aşkar edilmişdir. Nəticədə bir çoxları ikinci nəzəriyyəyə öz diqqətlərini cəmləmişdilər. Lakin buna baxmayaraq bioloqlar hələ də bilmirdilər ki, bu elementlər ilk canlı orqanizmdə necə birləşiblər. Təəssüflər olsun ki, biz ilk mikrobların qalıqlarına sahib deyilik. Planetdə oksigen necə yaranıb? Bizlər öz varoluşumuzu siyanobakteriyalara, yəni yer kürəsinin atmosferini kəskin şəkildə dəyişmiş mikroskopik canlılara borcluyuq. Təqribi olaraq 2,4 milyard il bundan öncə onlar yer kürəsinin atmosferini oksigen ilə zənginləşdirmişdilər. Lakin növbəti 3 milyard il ərzində atmosferdə olan oksigen kəskin şəkildə dəyişmişdir. Bu dəyişiklik oksigenin stabil hala gəlməsinə kimi getmişdir. Yəni 541 milyon il bundan öncəyə qədər. Bütün bunlara baxmayaraq bir sual yaranır. Yer kürəsinin atmosferində oksigenin yaranmasına təkcə həmin bakteriyalar təsir etmişdir, yoxsa digər şəraitlər də öz töhfəsini vermişdir? Oksigenli atmosferin yaranma səbəbini öyrənmək yer kürəsinin biosferinin təkamülü haqqında anlayışların genişlənməsi üçün vacibdir. Kembri partlayışının səbəbi nə idi?
Yer kürəsinin yaranmasından 4 milyard il sonra Kembri dövrü zamanı mürəkkəb həyat formasının əmələ gəlməsi planetimizin tarixinin unikal anlarından biridir. Məhz bu dövrdə ani olaraq beyinə, qan damarlarına, gözlərə və ürəyə sahib canlılar əmələ gəlmişdir. Təkamülün bu mərhələsində həyat digər zaman dövrlərinə nisbətən daha tez inkişaf etdi. Bəzi nəzəriyyələrə əsasən Kembri partlayışının səbəbi atmosferdə olan oksigen miqdarının həmin dövrdə yüksək olmasıdır. Lakin bu məsələdə digər ciddi nəzəriyyələr də var. Tektonik proseslər necə başladı? Geoloqlar hələ də bilmirlər ki, yer kürəsində tektonik proseslər necə başlayıb. Qədim geoloji aktivliyin izləri çoxdan silinmişdir. Yalnız nadir zirkon mineralları ilk kontinental cinsin nümayəndələri kimi qalıblar. O minerallar ki, yer kürəsində hələ 4,4 milyard il bundan öncə yaranıblar. Zəlzələləri öncədən aşkar etmək mümkündürmü? Hal-hazırda zəlzələlərin öncədən proqnoz edilmə üsulları müəyyən vaxt intervalında təbii fəlakətin olma ehtimalını aşkar edə bilir. Zəlzələnin ən iri miqyaslı öncədən aşkar etmə cəhdi 12 illik vaxt intervalı göstərərək səhv nəticə vermişdir. Zəlzələlərin öncədən aşkar edilməsində ən böyük problem təbii fəlakətin başlanğıcına və sonuna səbəb olan faktorlar haqqında anlayışın olmamasıdır.